təhlükəsi var. Bir dəqiqə, ayox. Onun cərməli qarşısında. Bir dəqiqə xahiş edirəm, bura basın. Bu maşın sərnişin daşımaq üçün deyil. Başı üstüdür. Baş verən qəzalar, yazılan protokollar və tutulan iradlar bəzi sürücülər üçün hələ də dərs olmur. Artıq bir neçə gündür gecə saatlarında magistral yollarda sərnişin daşıyan avtobus və mikroavtobusların istifadəsinə qadağa qoyulsa da, bəzi sükan sahibləri buna məhəl qoymurlar. Sürücüləri intizama cəlb edib sərnişinləri mənzil başına təhlükəsə çatdırmaq üçün yol polisi ilə Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin müfəttişləri reydləri davam etdirir. Növbəti gecə reydi Şəmkirdə təşkil olunub. Sərnişinlərlə yol polisi arasında yaranan narazılığa sürücünün avtomobilin konstruksiyasına qanunsuz dəyişiklik etməsi və cədvəldən kənar xəttə çıxması səbəb olub. Vətəndaşlar paytaxta çatmaq üçün tələsdiklərini, yol polisi isə təhlükəsizlik qaydalarına əməl etməyin vacibliyini aşılamağa çalışır. Posta, niyə tabi olmuşsun? Niyə tabi olmuş, şərik edirsin? Cəmaat hardan yığılsan? Sizin nəzərinizə çatdırım ki, sizin maşınınız qoyulacaq müvəqqət dayanacaq. Əlavə badanlığı, sinirlərinizi sökərsiniz, cərməniz də, protokolla tanış olarsınız, cərməniz yazılacaq, sonra maşınınız qoyulacaq. Sizə maşın satılır. Baş verə biləcək yol nəqliyyat hadisələrinin qarşısını alınmaq məqsədi ilə Baş Dövlət Yol Polisi İdarəsinin rəhbərliyi tərəfindən verilən göstəriş gecə saat 00-dan səhər saat 5-ə dək sərnişin və yük daşıyan nəqliyyat vasitələrinin istismarı qadağan edilir. Odur ki, bu qaydalara əməl etmələrinə bütün sürücülərdən xahiş edirik. Reyd zamanı özünü və sərnişinlərin həyatını təhlükəyə ataraq yol polisinin saxla işarəsinə məhəl qoymayanlar da olub. Məcburi qaydada nəqliyyat vasitəsi saxladılan sürücülər müxtəlif bəhanələrlə özlərinə haqq qazandırmağa çalışıblar. Bir dəqiqə, ayox. Onun cərməli qarşısında. Bir dəqiqə xahiş edirəm, bura basın. Bu maşın sərnişin daşımaq üçün deyil. Başı üstüdür. Ona görə doğulanın fərqlənmə nişanı yük daşımayadır. Bir neçə sərnişin daşımada iştirak edən mikroavtobuslar ümumiyyətcə daşımalardan kənarlaşdırıldı. Onların sürücülərinin müvafiq kateqoriyaları yoxdur. Yük daşınması üçün nəzərdə tutulmuş nəqliyyat vasitələrinə əlavə konstruksiyalar quraşdıraraq sərnişin daşımada istifadə olunur. Belə nəqliyyat vasitələri tərəfimizdən aşkarlandı və yol patrol xidmətinin əməkdaşları tərəfindən cərimə meydançalarına yerləşdirildi. Yol polisi nəqliyyat müfəttişləri ilə qarşıdakı günlərdə də kütləvi reydləri davam etdirəcək. Şalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Şəmkir. Maşınımız qoyulacaq, müvəqqət dayanacaq. Əlavə badanlıq.